Salam dostlar, necəsiz, yaxşısınız? Ümid edirəm ki, yaxşısınız. Mənim videoma xoş gəlmisiniz. Bugün sizlərlə birlikdə Paris vs Arsenal videosunu çəkirəm və ehtimalları sizə deyəcəm. Aha uşaqlar, indi baxın, UEFA Çempionlar Liqası bildiyiniz kimi hamı yəqin ki UEFA Çempionlar Liqasına baxır. Orada final oldu və o finalda hələ ki oynanmayıb, amma oynanacaq. O finalda sizcə kim udacaq? Rəylərə yazarsınız. Zəhmət olmasa. Bu arada uşaqlar, Paris udar, Arsenal. Favoritinizi yazın yorumlara. Bugün biz bunu dəyərləndirəcəyik və kimin qalib şansı daha yüksəkdir, kuboku qazana bilər deyə təxminlərimizi yürütəcəyik. Mənim təxminim, siz də təxminlərinizi yorumun altına yazarsınız. Aha uşaqlar, baxın, Paris, Arsenal. Klublar deyəsən 7 dəfə qarşılaşıblar. Və orada o klublarda 2 dəfə Arsenal qazanıb, 2 dəfə Paris, 3 dəfə də heç olub. Daha indi bilmirəm kim qazanacaq. Amma bu oyunda heç olmayacaq. Bir qalibimiz olacaq. Aha uşaqlar. Bir qalibimiz olacaq. Ya Paris, ya Arsenal. Bu qalib kim olacaq? İndi biz bunu müəyyənləşdirək. Aha uşaqlar. Baxın, bu Çempionlar Liqasıda 2025-26. Paris Chelsea. Paris birinci Chelsea-ni 8-2 hesabı ilə utdu. Liverpool da Galatasarayı utdu 4-1 hesabı ilə opşi. Real Madrid 5-1 hesabı ilə Manchester City-ni opşi utdu. Bayern München Atalantanı 12 hesabı ilə utdu. Bu tərəfdə, yəni bu tərəfdə Barcelona Newcastle olan tərəfdə. Orada 8-2 Barcelona utdu Newcastle United. Yox, 8-3 çaşdım uşaqlar. Atletico Madrid Tottenham'ı 7-5 utdu, 7-5. Bodo Glimt uduzdu Sporting'ə. Sporting 5-3 utdu. Və Arsenal da Bayer Leverkusen oynadı. Kim uddu? Bir dəqiqə yadımda. Arsenal uddu, amma şotu dəqiq yadımda deyil uşaqlar. Deyəsən 3-1 şey oldu, Arsenal oldu. Daha dəqiq bilmirəm. Deyəsən 3-1 oldu uşaqlar. 3-1 Arsenal oldu. Aha, Paris Liverpool oynadı. Orada da 4-0 Paris uddu. Bayern München'də Real Madrid'də çox gərgin qarşılaşma oldu. Və o qarşılaşmada bilirsiniz, Bayern München uddu. Birində 2-1 uddu, birində də 4-3 uddu. Opşi 6-4 eləyir. 6-4 hesabı ilə Opşi uddu. Nerede oynadı? Sonra da bu tərəfdə Barcelona Atletico Madrid 3 hesabı ilə Barcelona məğlub etdi. Burada da Arsenal Sporting 1-0 Arsenal Sporting'i utdu. Paris Bayern München'də çox çəkişməli maç getdi. 6-5 Paris, 6-5 yox, 5-4. 4 yox, ilk oyun 5-4 qutardı. İkinci oyun 6-5. Hə, o şey 6-5 tutdu. Oy. Ekran söndü uşaqlar. Dəqiqə. Bəli, belə idi. Belə, yəni Arsenal, Atletico Madrid, Arsenal utdu. Opşi 2-1 utdu və Paris, indi Arsenal, çox danışdım, boş danışdım ha. Paris Arsenal oynayacaq, yəni. Paris finalistdir və Arsenal da finalistdir. Parisə gələk. Parisin zədələnmələri var. Böyük itkiləri var. Məsələn, Dembele sual altındadır ki, hələ oyun planı öncəsi deyirlər ki, Dembele Çempionlar Liqasında çıxış eləməyəcək finalda. Hələ bilinmir, bəlkə eləyəcək. Vallahi hələ bilinmir. Bəlkə gəldi. Bir də Əşrəf Hakimi böyük bir itkidir. Heç görsəm, bəlkə heç oynamayacaq Əşrəf Hakimi. Finalda heç çıxmayacaq. Bilmirəm, mən də bunları əslində məlumatdır. Da bilmirəm, indi bu doğrudur, yalandır. Yəni, Arsenalın itkilərinə gələk. Arsenalda Madueke zədələdi. Axırıncı oyunda çempionluq oyununda, bilmirəm, Crystal Palace idi deyəsən rəqib. O oyunda zədələndi. Ona görə budundan zədələnib. Ona görə daha bilmirəm, oynayacaqmı, oynamayacaqmı. Bir də Timber da zədəldi Arsenalda.
Timber da ayağından zədəldi. Bir də şey, Ben White var. Ben White da zədəldi. Hamı zədəldi də. Yəni belə postda o biri güclü oyuncular da var. Məsələn, Arsenalda Gyökeres oynayacaq, Saka olacaq. Parisdə Xvita Kvaratskhelia, Vitinha, nə bilim, duet olacaq. Duet güclüdür. Yəni belə demişdim. Həm Arsenal, mən postda istəyirəm ki, uşaqlar. Mən hesab təxminim var. Təxminim var mənim, təbii ki də var. 2-1 mən deyirəm ki, Paris alar kuboku. Bəlkə də 3-2. Bilmirəm. Paris kuboku Arsenalda çətinliklə alacaq. Yəni onu deyirəm. Bu arada sizə şeyi də deyim də, yəni nə vaxt oynayacaq, saatı, hansı kanalda veriləcək. Uşaqlar, böyük ehtimal saat artıq bəlli qutarıb, yəni bilinib də saat neçədir. Saat 20:00-da olacaq, 20:00-da. O biri turnuvalar həmişə Çempionlar Liqası finalı 23:00-da olur və ya 00:00-da olur da, yəni gecə saat 12-də. İndi bu final 20:00-da olacaq, saat 8-də. Türk saatında isə yəni 7 sayılır o. Türkiyə birdən 1 saat əvvəldə də. Ona görə böyük ehtimal 30 tarixi dedim, 30 maydır. Yəni böyük ehtimal hamınız bilirsiniz. Yenə də deyirəm də mən. Baxın, bu gözəl maçın qəşəng maç olacaq da uşaqlarım. Məncə qəşəng maç olacaq. Nəysə, hansı kanalda verəcək? Gəlsin uşaqlar, Sivistə verəcək. Sivist Sport Zalının yayında. Böyük ehtimal oradan verəcək, amma bilmirəm. Və İctimaidən də verə bilər. İctimai TV-də. Aston Villa o UEFA Avropa Liqasını qazanmadı. Onu nəydi onun adı? İctimaidən vermişdi. İndi bilmirəm. Bəlkə Çempionlar Liqasını CBC Sportdan verəcək. Uşaqlar, amma 2 gündən sonra, yəni ayın 27 may, bugün 25-idir. 25 mayda. Siz də bugün izləyəcəksiniz bu videonu. Yəni 27 may, yəni 2 gün qalıb. Orada Konferans Liqası finalı var. Rayo Vallecano ilə Crystal Palace oynayacaq. Yəni belə məlumat verim sizə. O saatın 23:00-da olacaq. 23:00-da. Yəni hələ də heyranam ki, 20:00-da Çempionlar Liqasıdır, 23:00-da konferansdan Avropa Liqası finalı olub. Nəysə, Aston Villa'dan da danışsaq elə belə. Aston Villa da yaxşı oynadı finalda. Qalib gəlməli idi də onsuz. Yəni Aston Villa'da kim atdı qollu? Buendia atdı, Morgan Rogers atdı. Bir də kim atmışdı? Bir nəfər də var idi, yadımdan çıxıb. Belə atdılar, 3-0 qazandı Aston Villa. Halal olsun. Uşaqlar, indi gəlin Google-un təxmininə. Baxın, Google-da mən əslində həyatda məncə 3-2 Paris qazanacaq, amma bilmirəm. Arsenal da Arsenal da çox güclü komandadır. Çempionlar Liqası finalına kim çıxırsa hamısı o güclüdür də, o güclüdür. Vəbşi Çempionlar Liqasına kim gedirsə. Nəysə, Paris Arsenalda mənim təxminim 3-2 Paris qazanacaq, amma Google-un da təxmini var. Bir dənə idmanın adı var. Udo idmandır nədir? Udo. O da favoritli bir şeydir. O da təxmin eləyib. Onun da təxmini 2-1 Parisdir. Mən daha bilmirəm 2-1 Paris, o da 2-1 Arsenal mı, o da neçə olar, kim o da? Mən onu dəqiq bilmirəm. Onu 5 gündən sonra 30 may tarixində görəcəyik. 2 gün sonra da Rayo Vallecano ilə Crystal Palace oynayacaq, onu da görəcəyik. Bəli. O biri il, yəni keçmiş ildə 2024-25. Bir dəqiqə bilmirəm kim qazanmışdı. Deyəsən Real Betis qazanmışdı. Hansı kubok idi o? Real Betis qazanmışdı. Bilmirəm uşaqlar, valla beynim qarışdı. O bir ildə o oyunu, hər il vəbşi bu Çempionlar Liqası, Avropa Liqası, Konferans Liqası olur. Gəlin bir Qarabağdan danışaq, Sabahdan danışaq, Tovuzdan danışaq, nə bilim Neftçidən danışaq da, biraz onlardan danışaq. Uşaqlar, onlar da sabah gələn il, yəni 2026-27 sezonunda gedəcək Çempionlar Liqasına. İndi bu il Qarabağ getdiniz, indi
gələn ilə inşallah Sabahı görərik Çempionlar Liqasında. Sabah da inşallah Qarabağ kimi uğurlu çıxış edə bilər. Yəni getsin Çempionlar Liqasına peşman olub qayıtmasın da. Yəni getsin uçsun böyük klubları Qarabağ kimi. Qarabağ getdi şey utdu. Nə idi onun adı? Chelsea-də az qalsın dördü. Nəysə, Qarabağda Avropaya gedəcək. Avropa yenə Qarabağı gözləyir. Yenə gəlir Qarabağ Avropaya. Qarabağda bəncə yaxşı bir çıxış eləyəcək. Yəni böyük ehtimal Avropa Liqasında çeyrək final, yarı finala qədər görər. Bəlkə də finalı görər. Bəlkə də. Daha orasını bilmirəm. Baxarıq da. Yəni görəcəyik. Bir il dözək. Nəysə, konferansdan danışaq. Konferans liqasına da deyəsən Neftçi ilə Tovuz gedəcək. Turan Tovuz. Turan Tovuz 3-cü bitirdiyinə görə gedir və Neftçi də Sabah 2 kuboku da qazandığına görə gedir. Yəni Zirə qazansaydı kuboku. Sabah axı 2-1 Zirəni utdu. Onda yəni Zirə qazansaydı, onda Sabah konferansa gedəcəkdi. Yəni ona görə indi həm Neftçi də gəlir. Sabah utdu deyə Neftçilər gedir. Nə idi onun adı? Konferansa. Neftçi və Tovuz konferansa, Qarabağ Avropa ya Sabahda Çempionlar Liqasına gəlir inşallah. Nəysə dostlar, bu qədər idi videom. İnşallah bəyənmişsinizdir. Necə video idi? Yaxşı video idi mi? Nəysə dostlar, bu qədər də. Bu qədər. Haqqı.